Şaiq Zülfüqarlı yazır ki, Azalın qiymətlərindən Əli bəyin xəbəri var mı? Xahiş edirəm, bu barədə danışsın. Var xəbərim, bu barədə mən televiziyaların birində danışmışam. Bu yaxınlarda Ukrayna Avropa Konvensiyasına qoşularaq həmin hava konvensiyasının üzrünə çevrildi və low costerlərin xidmətlərindən yararlanmaq hüququ əldə etdi. Misal üçün, həmin sənədin imzalanmasından sonra, Zelenski imzalayıb o sənədi dövlət adına, həmin sənədin imzalanmasından sonra bütün Avropa paytaxtlarına Ukraynalılar 60-80 bizim pulla manat arasında uçuş imkanı əldə edəcəklər. Yəni, Gürcüstan bu imkanı əldə etmişdi, indi də Ukrayna bu imkanı əldə etdi. Əlbəttə ki, Azalın qiymət terroru ilə məşğul olması hamımıza bəllidir. O şirkət üçün alınan Boeinglər də, onların dövrə vəsaitləri də Azərbaycan büdcəsindən əldə edilir. Amma buna baxmayaraq, bu rəqabət şəraitində mövcud olmayan bu şirkət Azərbaycan xalqının dərisini soymaqla məşğuldur. Mən dəqiq bilirəm ki, Azal Azərbaycan vətəndaşlarının Gürcüstan üzərindən Avropaya uçmasına manələr yaradır və low costerlərin Azərbaycana gəlib ucuzlu bilet satmasını da qarşısını alır. Bu monopolist bir şirkətdir. Bu adam, yəni Cahangir Əsgərov mütləq Kürdəxana İstintaq Təcridxanasında oturmalı olan adamdır məhkəmə qərarına qədər və onun yürütdüyü iqtisadi siyasət əlbəttə ki, hakimiyyət tərəfindən himayə edilir. Bu, ümumiyyətlə, dövlət şirkətlərinin haqqında danışdım. Azal da həmin şirkətlərdən biridir ki, onun özəlləşdirilməsinə çoxdan zərurət yaranır. Bu, məsələnin bir tərəfidir ki, Azərbaycanda bir avia şirkətin mövcud olması və bu avia şirkətin inhisarçı kimi bazarda fəaliyyət göstərməsi bu qiymət artımının, qiymət bahalığının səbəbidir. İkinci məsələ var, Azərbaycanın Avropadan məsafəli olması, Avropa İttifaqı ilə məsafə saxlamasının həm də acısını yaşayır Azərbaycan. Biz əgər Gürcüstan, Ukrayna kimi siyasət yürütmüş olsaydıq və Azərbaycana low coster şirkətlərinin gəlmə imkanları, fəaliyyət göstərmə imkanları bərqərar olsaydı, əlbəttə ki, Azərbaycanlılar da, misal üçün Londona 100 avroya uça bilərdilər, 80 avroya uça bilərdilər, eyni ilə digər Avropa paytaxtlarına, Avropa mərkəzi qovşaq şəhərlərinə. Amma təəssüf olsun ki, Azərbaycan bütün sahələrdə olduğu kimi burada da monopoliyanı saxlayır hakimiyyət timsalında. Azərbaycanda soğan, kartof kənardan gətirilən alma, banan nə tər monopoliyadadırsa, bizim avia biletlərin qiyməti də o cür monopoliyadadır. Bəs sizin fikrinizcə bu oliqarxiyanın, bu kənarda adı çəkilən insanların pullarının mənbəyi hardandır? Bir qismi büdcədən mənimsənilirsə, digər qismi sizin və bizim ciblərimizdən götürülür. Azalın pandemiya şəraitində yalnız məlum bir neçə tibb müəssisəsindən bu yaxma nəticələrini götürməsi, pandemiya, COVID-19 testlərini qəbul etməsi də monopoliyanın bir əlamətidir də. Siyahı tərtib ediblər və o siyahıdan kənarda gətirilən araçlar Azal tərəfindən qəbul edilmir. Azal AVR-sistemində istifadə edilmir o testlərdən. Bu hansı kitabda yazılır? Kimdir ki, Cahangir Əsgərov Azərbaycan Səhiyyə Nazirliyinin verdiyi lisenziya əsasında fəaliyyət göstərən digər laboratoriyaların analiz nəticələrini şübhə altdansın? Kimsən sən? Kim verib sənə bu səlahiyyəti? Monopolistdir, quldur fəaliyyətlə məşğuldurlar, özbaşınalıqla məşğuldurlar. Bu həm qiymət siyasətində belədir, həm başqa işlərdə belədir və ümumiyyətlə Azal nə vaxta qədər ki, özəlləşməyib bu proses davam eləyəcək. Eyni ilə də metropoliten, eyni ilə də dəmir yolları, eyni ilə də SOKAR, eyni ilə də Azərişim, Azəriqaz, Azərenerji və digər şirkətlər Azərbaycanda özəlləşdirilməyənə qədər bu monopoliya Azərbaycan xalqının belini qırmaqla davam eləyəcək.